Bakı Xanov Çörəyi zavodunda iş yoldaşını qətlə yetirməkdə təqsirləndirilən Elşən Məmmədovun cinayət üzrə məhkəməsi başlayıb. Bakı Cinayətlər Məhkəməsinin hakimi Cavid Hüseynovun sədrliyi ilə keçirilən hazırlıq icrasında təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra prokuror Müsal Mehrəliyev işin baxışı verilməsini məhkəməyə təklif edib. Təqsirləndirilən şəxsin vəkili vəsadət qaldıraraq müvəkkilinin həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsini istəyib. Məhkəmə qısa müşavirədən sonra vəkilin vəsadətini təmin etməyib və işin baxışı verilməsi ilə bağlı qərar qəbul edib. Qeyd edək ki, hadisə bu ilin aprelində paytaxtın Sabunçu rayonunda qeydə alınıb. Belə ki, Bakı Xanov qəsəbəsində 1990-cı il təvəllüdlü Etibar Salamzadə işlədiyi Bakı Xanov Çörəyi zavodunda iş yoldaşı Elşan adlı şəxslə mübahisə edib. Daha sonra hər iki tərəf zavoddan çıxaraq küçədə əlbəyaxı dava ediblər. Elşən Məmmədov Etibar Salamzadəyə bıçaq zərbələri endirib. Yaralı Etibar Salamzadə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Elşən Məmmədov hüquq-mühafizə orqanlarının əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 120.2.2-ci, yəni xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.